Ulu babalarımızın və nənələrimizin əsrlər qərnələr boyu öz gündəlik həyat və yaşam tərzində zaman-zaman qətrə-qətrə yığıb topladıqları təcrübə və vərdişlər maddi mədəniyyətimizin yaranması və formalaşmasında mühüm rol oynayır. Danılmaz bir həqiqətdir ki, Azərbaycan xalqının çox şaxəli və zəngin mədəniyyəti içərisində süfrə mədəniyyətinin öz yeri, öz gözəllikləri var. Bugün toy süfrəsindən məlumat verəcəm. Adından da göründüyü kimi toy süfrəsi xalqımızın toy düyün adətləri ilə bağlı olub. Toy süfrəsi Azərbaycanda ən geniş yayılmış və ən populyar süfrələrdən biridir. Toy süfrələri adətən iri mağaralarda, çadırlarda təşkil olunub. Tarixən bu süfrə arxasında bütöv bir elat, kənd, oba cəmaatı əyləşib. Təəssüf ki, son zamanlar milli toylarımız öz məzrasından çıxaraq ilkin mahiyyətini, klassik cazibədarlığını və ləzzətini itirib. Təəssüf ilə qeyd etmək lazımdır ki, milli adət və ənənələrimizin içərisində ən çox deformasiyaya uğrayan da, ən çox tənqid olunanı da məhz toylardır. Bir sözlə, Azərbaycan toyları bir növ şan-şöhrət nümayişi üçün mədəni poligona çevrilib. Əlbəttə, toy etmək, toy süfrəsi bəzəmək kimi məsələlər hər kəsin şəxsi işi sayıla bilər. Lakin unutmaq olmaz ki, toy ilk məkan etibarilə həm də böyük bir auditoriya və ictimai məkandır. Hər bir ictimai məkan isə konkret qayda qanuna, hamı və hər kəs üçün zərri olan davranış qaydalarına söykənməlidir.